Bugün sosial şəbəkələrdə xoşa gəlməz, təəssüf doğuran bir video yayılıb. Görüntülərdə Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda xəstələrdən qeyri-qanuni pul yığıldığına dair iddialar əksini tapıb. İddialar nə dərəcədə əsaslıdır? Əməkdaşımız Turanə Tağızadənin hazırladığı reportajı izləyək. İşçilərimizin xəbərimiz yoxdur. Bütün burada koridorda bir-bir adamlara yaxınlaşın. Hamı 10 manatdan pul verib. Görüntülər bugün sosial şəbəkə segmentlərində paylaşılıb. Vətəndaşlar deyir ki, səhər saat 9-dan bura gəlsələr də içəri keçə bilmirlər. Bəzən içəri girmək üçün 2 saatdan çox növbədə gözləyirlər. Bura qədər məsələ aydındır. Problem bundan sonra başlayır. Belə ki, növbədə gözləmək istəməyənlər əlavə ödəniş etməklə başqa qapıdan içəri buraxılır. Bir saatda yaxın altında durmuşum. Nəyə görə? Nə səbəbə görə? O qapıdan soxulurlar, qapıdan pul alırlar. Mən bu biri qapıda durmuşam, növbə gözləyirəm. Bugün sosial şəbəkələrdə Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda çəkildiyi bildirilən bir görüntü yayılmışdı. Həmin görüntüdə xəstə iddia edirdi ki, rentgen üçün həkim ondan 10 manat pul tələb eləyir. Biz də həmin iddianın nə dərəcədə doğru olduğunu bilmək üçün xəstəxanaya üz tutduq. Lakin təəssüflər olsun ki, bizi içəri buraxmadılar. Belə məqamda isə bir sual yaranır. İcbari tibbi sığortanın tətbiq edildiyi tibb müəssisələrində həkim nəyə əsasən pul tələb edə bilər? Mən bacım bu yaxından getmişdir həkimə. O çıxdı çölə dedi ki, məndən 15 manat aldılar. İnsanların özlərindən asılıdır. Verməsinlər. Kağız tələb eləsinlər ki, çekimi ver. Özüm təzə xəstəxanadan çıxmışam. Pul tələb olunur da. İcbari sığortana o nəngiz deyirlər ki, pul tələb edirlər. Qəti olmaz. Dövlət onun pulunu verirsə, o niyə almalıdır sizi? Belə halları çirkli sövdələşmə adlandıran millət vəkili Məlahət İbrahim qızı hesab edir ki, xəstəxanalarda rüşvət iddiası dövlətin apardığı siyasətə kölgə salmaqdan başqa bir şey deyil. Artıq ölkəmizin bütün bölgələrində bilirsiniz ki, icbari tibbi sığorta tətbiq olunur və xəstələrin müalicə xərcləri icbari tibbi sığorta tərəfindən ödənilir. Amma belə bir xoşa gəlməz halın olması, təbii ki, mən qınıram, hesab edirəm ki, vətəndaşlar öz hüquqlarını bilməlidir. Hesab edirəm ki, belə olaylara qarşı bütün ictimaiyyət mübarizə aparmalıdır. Çünki həqiqətən də görülən müsbət işlərə bu bir növ kölgə salmaq cəhdidir. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən isə yayılan görüntülərlə bağlı hazırda araşdırma aparıldığını və nəticəsi barədə əlavə məlumat veriləcəyini bildirdilər. Turanə Tağızadə, Əli Ələkbərov, ATV Xəbər.